Yaxşı, dedik güldük, əyləndik. Bəs süni intellektdə bu cür videoları necə düzəldirlər? Gəlin bunu pulsuz bir şəkildə necə edəcəyinizi göstərim. VO3 işlətmək üçün Google sizdən Pro və ya Ultra abunəlik istəyir. Azərbaycan hesabımla girdikdə VO3-ün işləmədiyini gördüm. Həlli isə çox sadədir. Heç bir hesab olmayan Chrome səhifəsi açdım. Google'un öz mağazası içərisində USA, yəni Amerikaya bağlanmağı mümkün olan bu VPN əlavəsini yüklədim. Amerikaya bağlandım və yeni bir Google hesabı yaratdım. Ardınca dollar kartımı ödəniş metodu kimi əlavə etdim. VPN hələ də yanlıyken aşağıda gördüyünüz səhifəyə keçid etdim. Ultra aylıq $250. Əgər peşəkar iş üçün istifadə etmişsinizsə, mənası yoxdur. Pro abunəliyini seçin və bir ay pulsuz işlədə bilərsiniz. Lakin bir ay tamam olmamış ödəniş çıxmasın deyə abunəliyi ləğv edə bilərsiniz. Budur. Gördüyünüz bu saytda VO3 artıq hazırdır. Video ssenarisini böyük ekranda görürsünüz. Ssenari ingiliscə, personajların danışdığı hissə isə Azərbaycanca qeyd olunur. Gəlin bir nümunə test edək. Bu da ən yeni iPhone 18 seriyası. Bilmirəm hardan başlayım. Bu süni intellekt blogerlərin işini də əlindən aldı. Proda limit azdır. Çalışın boş-boş şeylərə xərcləməyin.